Əziz izləyicilərimiz, hər kəsdən xahişimiz videomuzu bəyənək və fikirlərimizi bölüşək. Vladimir Jirinovski vəfat edib. Konkret AZ xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Liberal Demokrat Partiyasının lideri Rusiyanın ən xarizmatik siyasətçilərindən biri Vladimir Jirinovski bugün səhər saat 10:45-də dünyasını dəyişib. Siyasətçi son günü komada keçirdi. Bundan əvvəl Jirinovskinin vəziyyətinin ağır olduğu həkimlərin ona septik şok diaqnozu qoyduğu bildirilirdi. Hatırladaq ki, Vladimir Jirinovski yanvarın sonunda koronavirusun omikron ştammı ilə yoluxmasının nəticələrinə görə mərkəzi klinik xəstəxanaya yerləşdirilib, lakin onun xəstəxanaya yerləşdirilməsi yalnız fevralın əvvəlində məlum olub. Martın 8-də mətbuatda deputatın vəziyyətinin ağır olaraq qalması, dinamikanın isə mənfi olması ilə bağlı məlumatlar yayılıb. Onun süni nəfəs aparatında olduğu və tibbi səbəbli komada olduğu və qanının oksigenlə doyma səviyyəsinin 96%-dən 88%-i düşdüyü bildirildi. Bundan əvvəl deputat özü 8 dəfə COVID-19-a qarşı peyvənd olunduğunu etiraf edib.